bu saat çok pis vəziyyətli kişilərdə bilirsən kadın hormonları çoxalır. Elə kadınlar var, kişi olmaq istəyir. Həm kişidə, həm kadında. Bəli. Hər iki hormon var. Kadında da kişi hormonu var. Və biz deyir ya buna bak. Kişi kimi kadındı? Ay yok yok. Xoruz kəzbandı. Buna bak. Xoruzlandı. Gene kimisi var. Onda o kadının kişi hormonları çox olur. Kişidə isə... Xəstəlikdir de o zaman. Əlbəttə xəstəlik. Müalicə etmək olmaz mı onu? Etmək olar.